Salam, termodinamikanın əsaslarındakı ilk başlığımız olan daxili enerjiyə baxırıq. Başlayaq elə birinci sualdan. Cismi təşkil edən zərrəciklərin hərəkət və qarşılıqlı təsir enerjilərinin cəmi adlanırdı daxili enerji C variantı. İkinci sualda qapalı qabdakı qazı qızdıranda nə baş verir? Biz bilirik ki, daxili enerji ya kütlə ilə asılıdır, ya da temperaturla. İndi qapalı qabdan söhbət gedirsə, kütləsi artıb azala bilməz. Qab qapalıdır axı, nə varsa elə oradadır da. Temperatur artıbsa, deməli daxili enerji də artacaq. Yəni qızma varsa daxili enerji artır, soyuma varsa daxili enerji azalır. İndi ona görə 3-cü sualda da soyuma var deyə Y variantını götürürük. Dördüncü sualda temperatur verib, 3 mol deyir, R deyir. Biz daxili enerjinin hansı düsturdan istifadə edərik? U bərabərdir 3 bölünsün 2 nü RT-dən. Buradan da 3 böl 2 nünün yerinə 3 yazıram, R-in yerinə 8 yazırıq, T-nin də yerinə 300 yazanda ixtisarımız gedir. Bu da eləyir 27, 27-ni də vururuq 4-ə, deməli, bir dəqiqə, 0, 0. Aha. İndi bizə sadəcə olaraq bizdən cavabı kilojolla istədiyi üçün nə edəcəyik? 1000-ə bölmüş olacağıq. 1000-ə də böləndə bu da eləyəcək 10,8. Bu da elədi A variantı. Davam edək. Beşinci sualda təzyiq 2 kilopaskal, daxili enerji 3 kilojoule olan bir atomlu ideal qazın həcminə baxaq. İndi burada artıq daxili enerjinin digər düsturundan istifadə edəcəm. Elə bir düstur götürməliyik ki, içində həm təzyiq olsun, həm həcm olsun. U bərabərdir 3 bölünsün 2 PV. Burada bizdən soruşursa həcmi, nə edirik həcmi tapmaq üçün? U-nu 2-yə vururuq, 3P-yə bölürük. O da bərabərdir. Unun yerinə, daxili enerjinin yerinə bizə 3 verib, vurulsun 2, aşağıda da var 3 vurulsun, təzyiqin də yerinə 2 yazırıq. İxtisarlarımız gedir, yerdə 1 ilə olan D variantı qalır. Sonra 6-cı sual. 6-cı sualda da eyni metodla gedirik. Sadəcə bu səfər təzyiqi tapmış oluruq. Bu səfər də bax burada bunun yerinə həcm qoyuruq. Bərabərdir. Daxili enerjinin yerinə yazdıq 6. Vurulsun 2, aşağıda var 3, V-nin də həcmini də yerinə 4 yazırıq. İxtisarlarımız gedir, qalır. Deməli, burada 2, 2 vur 3 dənə. Bu da 1 ilə olan D variantını götürmüş olduq. 7-ci suala baxırıq. 2 mol bir atomlu ideal qazdan söhbət gedir. Baxın, mol var, R var, sonra temperatur var. Bayaqki düsturdan istifadə edəcəyik yenə. U bərabərdir 3 bölünsün 2 nü RT. Buradan da 3 böl 2 nünün yerinə 2 mol 2 yazırıq. R-in yerinə 8. T-nin də yerində bizə verib 100. Buradan da ixtisarımız gedir 3 vurulsun 8-dən. Bu da eləyir 24. Burada da var 2 0 və bunu kilojoula çevirəndə 1000-ə bölürük. Bu da eləyir 2,4 B variantı. 8-ci sualda qazın daxili enerjisinin vahidi joule olacaq. Ümumiyyətlə enerji deyirsə, iş deyirsə, təbii joule götürürük. 9-cu suala. Baxın, elə indicə yazdığım düstur ki var idi. U bərabər idi 3 böl 2 nü RT-dən. Baxın, burada bu kəməklərin hansı çatmır? Nü RT temperatur çatmır. Deməli, elə bizdən temperatur soruşur da. Çox dərinə getməyə ehtiyac qalmır. Baxırıq 10-cu suala. 10-cu sualda sabit temperaturda varsa temperaturdan istifadə edirik, kütlədən istifadə edirik. U-dan hansı düstur işlədərik? U bərabərdir 3 bölünsün 2 M, aşağıda da var molyar kütlə, burada da var R, T. Baxırıq, R onsuz da hər zaman sabit qalır. T-ni bizə özləri sabit verib, U ilə kütlə düz asılı olmuş olur. Bu da oldu B variantı. Ümumiyyətlə, daxili enerji asılıdır yalnız kütlədən və temperaturdan. Bu halda indi kütlə sabit olanda temperatura baxırıq, temperatur sabit olanda kütləyə baxırıq. 11-ci sualda. Bir atomlu ideal qazın daxili enerjisinin ən kiçik qiyməti deyirsə, hansı düsturdan istifadə edəcəyik? 3 bölünsün 2 PV. Və baxırıq, daxili enerji bunun hər ikisi ilə də düz asılı olduğu üçün, onda nə edirik? Ən kiçik qiymət deyirsə, hər ikisinin ən kiçik qiymətini götürürük. Həm baxın, bunun V-nin ən kiçiklərini, həm P-nin ən kiçiklərini. Bu da kəsişmədə nə qaldı? 1 qaldı. O da elədi 11 A variantı.
Verilmiş temperaturda bir atomlu ideal qazın kütləsini 3 dəfə, bayaqki bax söhbət, temperatur sabitdirsə, deməli, daxili enerji kütlə ilə düz asılıdır. Əgər kütlə 3 dəfə artıbsa, deməli, daxili enerji də 3 dəfə artar. 13-cü sualda kütlə 2 dəfə azalıbsa, deməli, daxili enerji də 2 dəfə azalar. Bu da oldu D variantı. 14-cü sual. Verilmiş kütləli bir atomlu ideal qazın daxili enerjisi hansı cihazdan istifadə etməklə hesablamaq olar? Biz dedik ki, verilmiş kütlə varsa, daxili enerji asılı oldu birbaşa temperaturdan. Onda temperaturu nə ilə ölçürük? Termometrlə və salam. Baxırıq 15-ə. Biz bilirdik ki, deməli, temperaturla daxili enerji düz asılıdır. Temperatur 273 Selsidən 546 Selsiyə qədər artıbdır, qızdırılıb. Qızdırılıbsa, deməli, daxili enerji də artıb. Nə qədər artıb? İndi burada biz onsuz da bilirik ki, Selsi olsun, Kelvin olsun, artmalar eyni götürüldüyü üçün da çevirməyə ehtiyac yoxdur. Baxın, 273-dən 546-ya gəlib. Neçə dəfə artıb? 546-nı 273-ə bölürük. Bu da bizə 2 verir. Deməli, əgər temperatur 2 dəfə artıbsa, daxili enerji də neyniyər? 2 dəfə artar. 16-cı sualda bizə verib daxili enerjini, bizə verib temperaturu. Hansı düsturdan istifadə edərik? U bərabərdir. 3 bölünsün 2 nü r t-dən istifadə edirik və bizdən soruşur maddənin miqdarını. Maddə miqdarını tapmaq üçün nə edirik? Deməli, 2U bölünsün 3 r t. Buradan 2 vurulsun. Daxili enerjinin yerinə yazıram 24. Bax, bu intervala əsasən. Aşağıda da var 3. R-in yerində var 8. Temperaturun da yerində var 200. Buradan da ixtisarlarımızı aparaq. Elə 3 vur 8, 24 eləyir. Bu getdi. Yuxarıda qaldı 1, aşağıda qaldı 100. Bu da eləyir 100-də 1. Yəni, deməli, kilojoul söhbəti. Bax, bu 24 kilojouldur əslində. Yəni, 100-də 1 deyəndə biz kilojoul var deyəm. Bir dəfə də bunu 1000-ə vuranda bu da eləyəcək 10 mol A variantı. Sonra 17-yə baxırıq. Yenə də nümunədən istifadə edirik. R-i görən kimi ağlımıza ancaq o düstur gəlmiş oldu da. Baxaq. 1 mol bir atomlu ideal qaz izobar qızanda onun həcmi 4 dəfə, bu dəfə artıq daxili enerjinin dəyişməsinə baxırıq. İndi baxın, qazın başlanğıc temperaturu 27 olarsa, genişlənmədən sonra, bax, mərhələ-mərhələ gələk. İlk öncə 1 mol bir atomlu ideal qaz var, yəni 1000 bərabərdir 1-ə. Sonra həmin qazı izobar qızdırırıq. İzobar qızdıranda nə baş verir? Təzyiq dəyişmir, temperaturla həcm düz asılı olur. Əgər həcm 4 dəfə artıbsa, deməli temperatur da neyniyər? 4 dəfə artar. Bu belə. Sonra genişlənmədən sonra onun daxili enerjisini hesablayırıq. İndi temperaturun başlanğıc qiyməti 27-dir, düzdürmü? Gəlin ilk öncə bunu Kelvinə çevirək. Üzərinə 273 gəlirik, eləyir 300. Temperatur T bərabər olmuş olur 300 Kelvinə. Və biz bayaq müəyyən elədik ki, temperatur 4 dəfə artacaq. 3-ü də vurduq 4-ə, bu da elədi 1200. Bu oldu bizim son temperaturumuz, hansı ki, həmin anda bizə sondakı daxili enerji lazım idi. Sonra vəssalam U bərabər oldu. 3 bölünsün 2, N-nin yerinə 1 yazırıq, R-in yerinə 8 yazırıq, T-nin də yerinə 1200 yazmış oluruq. İxtisarlarımız getdi. Burada qaldı 4. 4 dəfə də 3-ün 12, 12 ilə 12, 144. Bu da oldu D variantı. Burada bir də kilojoula çevirdiyimiz üçün aldığımız qiyməti 1000-ə bölürük. Gəldik 18-ə. Yenə də R söhbəti varsa nümunədən istifadə edəcəyik və bizdən temperaturu bu səfər soruşmuş olur. Temperaturu bəs necə tapırıq? Baxaq. O bərabərdir. Bunu hər dəfə yazım ki, həm də gördükcə əzbərləmiş olarsınız. Nü R T-dən temperaturu tapmaq üçün nə edirəm? Unu, daxili enerjini vururuq 2-yə, bölürük 3 nü R-ə. Bu da bərabərdir. Daxili enerjinin bax buradakı yerinə yazırıq 12. Vurulsun 2. Aşağıda var 3. Deməli, molun yerinə nə verib bizə? Bir atom daxili enerjisi maddə miqdarı buradadır. Bunu da yerinə yazırıq 5. R-in də yerinə yazırıq 8. Buradan da ixtisarlarımız getdi. Baxın, burada qaldı deməli 3. Burada da 0.
Burada da 35 bircə dəqiqə. 3 vurulsun 5. 3-lər ixtisar getdi. Yerdə qaldı 5-də 1 və ya 10-da 2. 10-da 2. Bir məsələ var ki, bayaq çevirməyi mən başdan unutdum. Baxın, burada kilojoule olduğu üçün 12 götürmürük. 1200, yox, daha doğrusu 12000 götürürük. Yəni, bax, bu aldığımız ədədi bir dəfə də 1000-ə vuracağıq. Buradan da bir ixtisar getdi, yerdə 200 qaldı. Bu da elədi A variantı. 19-da verilmiş kütləli bir atomlu ideal qazın daxili enerjisi verilmiş kütlə varsa daxili enerji asılı olacaq nədən? Temperaturla və düz asılı, yəni Y variantı. 20-də sabit temperaturda, bu səfər temperatur sabitdir. Bir atomlu ideal qazın daxili enerjisinin maddə miqdarından asılılığı hansıdır? Bax, eyni düsturu yazırıq bayaqki kimi. Deməli, U bərabər idi. 3 bölünsün 2 nü R T. R onsuz da sabitdir, T-ni də sabit veribsə, məcburdur ki, bu da maddə miqdarı ilə düz asılı olmuş olsun. Bu da oldu C variantı. 21-ə baxıram. Sabit kütləli bir atomlu ideal qaz üzərində qapalı proses aparılmışdır. Diaqramın hansı hissəsində ideal qazın daxili enerjisi azalmışdır? Daxili enerji sabit kütlə deyirsə, daxili enerji asılı olmuş olacaq nədən? Temperaturdan. Bax, bu PV qrafikidir. İzoterm əyrisi bizə hansı mesaj ötürür? Yəni, burada temperatur dəyişmir. Temperatur dəyişmirsə, daxili enerji də dəyişə bilməz. İndi baxıram digər proseslərə. İdeal qazın daxili enerjisi azalmalıdır. Baxın, məsələn, A-dan B-yə gedənə qədər. A-dan B-yə gedənə qədər baxıram ki, həcm dəyişmir, ancaq təzyiq artır. Həcmin sabit qiymətində, yəni izoxor prosesdə təzyiq nə zaman artırdı? Temperatur artanda. Bizə də temperatur artanda daxili enerji də azalar axı. Bizə artar. Bizə lazımdır ki, azalsın. Yəni, daxili enerji azalıbsa, temperatur da azalmalıdır. Məsələn, indi görək, D-dən A-ya gəlin baxaq. D-dən A-ya baxın, sabit təzyiqdədir, izobarda, ancaq həcm azalır. İzobarda həcm nə zaman azalırdı? Temperatur azalanda. Deməli, elə bax, bizə də lazım olan bu idi. D-dən A-ya gələnə qədər temperatur azalıb, oradan da daxili enerji də azalmış oldu temperaturun hesabına. Mən niyə orada, məsələn, deyə bilərsiniz ki, elə V-nin özünü götürmürsünüz? Çünki birbaşa istəyirəm bir dənə asıllıq saxlayam ki, temperaturla. O boydan hamısını əzbərdə saxlamayasınız. Mümkün qədər qısaldılmış, yəni temperaturun özü ilə götürsəz, hər dəfə temperatura bağlasaz, yadınızda bir dənə onu saxlayarsınız. 22-yə baxaq. Sabit kütləli bir atomlu ideal qaz üzərində yenə proses gedir. Daxili enerji bu səfər artmalıdır. Daxili enerji nə zaman artır? Temperatur artanda. Bax, burada PV qrafikində izoterm əyrisində bilirik ki, temperatur dəyişmir. Deməli, daxili enerji də dəyişmir. Məsələn, A-dan B-yə gələnə qədər. Baxın, burada V oxunu kəsir, yəni izoxordur, ancaq təzyiq nə edir? Azalır. Bizə lazımdır artsın. Təzyiq azalırsa, temperatur da azalır, daxili enerji də azalır. Aha, indi gəlin, bax, bura baxaq. Məsələn, bax, bu B-dən C-yə. Baxıram ki, izobardır, düzdürmü? Deməli, izobardırsa təzyiq dəyişmir, ancaq həcm nə edir? Artır. Həcm artırsa, deməli, temperatur da artıb, daxili enerji də artıb. O da oldu B ilə C olduğu D variantında. 23-ə baxırıq. Təzyiqi 2 kilopaskal, daxili enerjisi 6 kilojoule olan bir atomlu ideal qazın həcmini bizdən soruşur. Hansı düsturdan istifadə edəcəyik? Həcmin olduğu hansı düstur var idi? 3 bölünsün 2 PV var idi. İndi buradan bu da bərabər idi nəyə? Deməli, U-ya. Onu bizə 6, bizə nəyi soruşur? Həcmi soruşur. Həcmi soruşursa 2-ni vurma kimi, 3P-ni də bölmə kimi atırıq. Onun yerinə yazırıq 6. Kilojoule var deyə ora 1000 olacaq. Elə onu axırda ixtisar olur onsuz da. Burada var 2, aşağıda var 3. P-nin də yerində var 2. İxtisarımız getdi 6 bölünsün 3-dən. 2-nin olduğu A variantını götürürük. Diaqramın hansı hissəsi verilmiş kütləli ideal qazın izoxor qızmasına uyğundur? Əgər qızma varsa, deməli daxili enerji artıb. Və bunu elə bu cür yadımızda saxlayırıq. Qızma varsa daxili enerji artır, soyuma varsa azalır. İndi izoxor deyirsə, deməli həcm dəyişmir. Həcm dəyişmir, bax burada sıxlıq var. Axı biz bilirdik ki, həcm dəyişmirsə, sıxlıq da dəyişmir, konsentrasiya da dəyişmir. İndi izoxor deyirsə, sıxlığın dəyişmədiyi bir şey götürəcəyik. Yəni, rho-nu kəsən bir xətt götürürük. Bax, bu ikisindən biri oldu. İndi
U artırsa, deməli, qızma varsa, deməli, daxili enerji artır. Baxın, 3-dən 4-ə gələndə daxili enerji azalıb, ancaq 1-dən 2-yə qalxanda daxili enerji artıb. Elə ona görə də 1-dən 2-nin olduğu Y variantını seçirik. 25-ə baxırıq. 25-də bizə deyir ki, ideal qazın izoxor soyuması. İzoxor nə idi? Həcm dəyişmirdi, konsentrasiya dəyişmirdi, sıxlıq dəyişmirdi. Baxın, sıxlıq dəyişməyəcək. Sıxlığı kəsməlidir bax bu xətt. Ya budur, ya 1-lə 2-dir, ya da 3-lə 4-dür. Vəssalam. İndi soyuma deyirsə, yəni daxili enerji azalacaq. Daxili enerjidə baxın, harda azalıb? 3-dən 4-ə gələnə. Bu da elədir D variantı. Və gəldik 26-ya. Verilmiş kütləli ideal qazın izobar soyuması. Soyuma var, vəssalam. Deməli, daxili enerji azalıbdır. İzobarı filan bizə maraqlı deyil. Daxili enerji azalıb. İndi izobar soyuma deyirsə, temperatur aşağı düşəndə sıxlıqla tərs asılıydı. Axı, sıxlıq nə edəcək? Əksinə artacaq. 27-yə baxırıq. 27-də verilmiş kütləli ideal qazın izotermik var idisə, daxili enerji nə edərdi? Dəyişməzdi. Kütlə verilib, kütlə dəyişmir, temperatur dəyişmir, daxili enerji yazıb necə dəyişsin? İndi gəldik sıxlığa. Genişlənmə varsa sıxlıq azalır, sıxılma varsa sıxlıq artır. Ona görə genişlənmə var, sıxlığın azaldığı, dəyişməz azaldığın olduğu B variantı. 28-ə baxırıq. Verilmiş kütləli ideal qaz bir halından 2 halına keçəndə onun həcmi və daxili enerjisi necə dəyişər? Baxın, bir dəqiqə yaxınlaşdıraq bunu. Bir halından 2 halına keçəndə baxıram ki, temperatur artır. Mənə də elə bu lazımdır. Temperatur artırsa, deməli, daxili enerji də artacaq. Bu da artacaq. İndi gəldim və həcminə. Baxın, tən orta, burada P var, burada T var. Bax, bu xətt tən ortadan keçirsə, nə T oxunu kəsmir, nə P-ni kəsmir. Deməli, bu hansı prosesdir? İzoxor prosesdir. İzoxor prosesdə də həcm dəyişmirdi. Daxili enerjinin artdığı, həcmin dəyişmədiyi. Daxilinin artdığı, həcmin dəyişmədiyi. Bu deyilədir Y variantı. Baxın, sabit qalır. 29-da sabit kütləli bir atomlu ideal qazın daxili enerjisinin onun həcmindən asılılıq qrafiki verilib. Qaz bir halından 2 halına keçəndə təzyiq necə dəyişir? Baxın, burada bax, U sabitdir. Daxili enerji kəsib də dəyişmir. Düzdürmü? Bu arada, yəni bu xətt hansı kəmiyyəti kəsirsə, deməli o sabit qalır. Daxili enerji nə zaman sabit qalırdı? Temperatur sabit qalanda. Deməli, temperatur sabitdir. Bunu bildik. Temperatur sabit olanda həcmlə təzyiq bir-biri ilə necə asılı olmuş olurdu? Tərs asılı idi. Əgər həcm 3 dəfə artıbsa, təzyiq nə edir? Əksinə 3 dəfə azalar. D variantı. İzoxor soyuma zamanı verilmiş kütləli ideal qazın izoxor soyuma. Əgər soyuma varsa, daxili enerji nə edir? Azalar. Daxili enerji azalarsa, artar olan variantları gəlin bəri başdan dəyişməzlə artarı silək. Bu belə. Bu da təzyiq enerji artar. İndi deməli bizdən soruşur. Soyuma zamanı daxili enerji və təzyiq. İndi soyuma varsa daxili enerji azalacaq. Temperatur aşağı düşübsə elə təzyiqlə düz asılıdır da, təzyiq də azalacaq. Hər ikisinin azaldığı bu da oldu B variantı. 31-ə baxırıq. Bir halından 2 halına keçəndə onun daxili enerjisi və həcmi necə dəyişir? Onun nəyin? Kütləli ideal qazın daxili enerjisi və həcmi necə dəyişər? Baxın indi. Bir haldan 2 halına keçəndə görürəm ki, temperatur nə edir? Azalır. Temperatur azalırsa daxili enerji də nə edəcək? Azalacaq. Bu belə. İndi gəlirəm həcminə. Baxın, bu xətt tən ortadan keçir. Nə T-ni kəsir, nə P-ni kəsirsə, yerdə nə qaldı? V qaldı. Deməli, həcm dəyişmir. Onda həcmin dəyişmədiyi, daxili enerjinin də azaldığı B variantı. Gəldik 32-yə. İzotermik sıxılma, izobar soyuma. Bir-bir baxaq məsələyə. İndi, baxın, birinci. Deyirəm ki, qazın həcmi azalar. Qazın həcmi nə zaman azalar? Baxın, izotermik sıxılma. Sıxılma varsa, həcm azalır. Düzdürmü? Bu belə. Sonra, izobar soyuma. Soyuma varsa, bax, gəlin elə ilk öncə bunu
Analiz edək, sonra keçək məsələyə daha doğrusu. Baxın, izotermik sıxılma nə deməkdir? Temperatur sabit qalır, ancaq həcm azalır. Həcmin azaldığı, temperaturun sabit qaldığı. İzobar soyumada isə təzyiq sabit qalır. Soyuma dediyi üçün temperatur azalır. Temperatur azalanda onsuz da V həcm bundan düz asılı olduğu üçün həcm də azalmış olur. İndi keçək məsələlərimizə. Baxın, qazın həcmi azalar. Görürük ki, hər iki halda qazın həcmi azalır. Ona görə də bunu biri ortaya yazırıq. Sonra qazın sıxlığı artar. Həcm azalanda onsuz da sıxlıq artır da. Yəni bu da ikisinə də aiddir. Elə həcmin azalması sıxlığın artması ilə eyni şeydir. Yəni bunlar tamamilə eyni şeylərdir. Gəlirik 3-ə. Qazın temperaturu sabit qalır. Nə zaman? İzotermikdə. Bu da oldu burada. 1-ə atdıq. Qazın daxili enerjisi. Əgər temperatur sabitdirsə, daxili enerji də sabit qalacaq. Onda 4-ü də bura atıram. 5-də qazın polşenə göstərdiyi təzyiq qüvvəsi sabit qalır. Baxın, yadımızdadırmı öncəki dərslərdən? Təzyiq qüvvəsi deyəndə yadımıza nə düşürdü? Ancaq təzyiq. Onda təzyiq qüvvəsi nə zaman sabit qalır? İzobar prosesdə, yəni 5-i də bura yazırıq. 4, 3, 1, 2, 5-in olduğu variant. İndi variantlar digər vərəqdə olduğu üçün özünüz düzərsiniz də. Bu arada əmək qoyuram, əziyyət çəkib video çəkirəm. Heç olmasa bəyənsəz, istifadə eləyəndə, yararlananda bir bəyənin də videoları. Baxış sayı var, ancaq bəyənmək yoxdur. Niyə bilmirəm. 33-ə baxaq. Verilmiş kütləli ideal qazın təzyiqinin molekulların konsentrasiyasından asıllıq qrafiki verilib. Hansı proses qazın daxili enerjisi azalar? Daxili enerji azalır deyirsə, biz axtarırıq nəyi? Temperaturun azalan hissəsini. Vəssalam, bax, bizə bu lazımdır. İndi baxaq, məsələn, deyək ki, bax, bu konsentrasiyadır, bu da təzyiqdir, düzdürmü? Bax, buradan 1-dən 4-ə gedənə qədər təzyiq artıb, görürsünüzmü? Təzyiqlə də temperatur düz asılıdır. Təzyiq artıbsa, deməli, temperatur da asılıdır. Bax, bunu götürə bilmərik. Bizə lazımdır temperatur aşağı düşsün. Sonra, baxın, bax, bu 1-dən 2-yə gedəndə təzyiq sabitdir sabit qalmağına, ancaq konsentrasiya artıb. Konsentrasiya artanda temperatur nə edirdi? Temperatur azalırdı. Ona görə elə yəqin ki, 1-lə 2-nin olduğu variantdır. Da digərlərinə baxmaya ehtiyac görmürəm. Mənə lazım idi elə temperatur azalsın, o da 1-lə 2-nin olduğu variant oldu B variantı. 34-də. Verilmiş kütləli ideal qazın təzyiqinin mütləq temperaturdan asılılığı var. 1-2 nöqtələrinə uyğun hansı kəmiyyətlərin qiymətləri eyni olar? Baxın, təzyiq var, temperatur var və bu da tən ortadan keçir, heç birini kəsmirsə, deməli bu necə prosesdir? V-nin sabit qaldığı izoxor prosesdir. İzoxor prosesdə hansı kəmiyyətlər sabit qalırdı? V, sıxlıq və konsentrasiya. İndi, yəni bunlar sabit qalırsa, deməli elə hansılar eyni olacaq? Bax, bu 3 kəmiyyət, qazın sıxlığı, sonra konsentrasiyası. Bu da oldu 1 ilə 4-ün olduğu A variantı. Otuz beşə baxırıq. Bir atomlu ideal qaz üzərində qapalı proses getmişdir. İzoxor qızmada daxili enerji dəyişməsinə baxırıq. İlk öncə daxili enerjinin dəyişməsinin P ilə V ilə olan düsturunu yazıram. Delta U bərabər idi. 3 bölünsün 2 P V. İzoxor dediyi üçün bircə dəqiqə. İstəyin zəhmət olmasa. İzoxor dediyi üçün V-ni olduğu kimi saxlayıram. Delta P-yə baxıram. P-nin dəyişməsinə baxıram. Davam edək. Delta U bərabərdir. 3 bölünsün 2. V-ni olduğu kimi saxlayıram. Nə zaman? İzoxor qızma. Əvvəlcə gəlin izoxor qızmanı tapaq. İzoxor deyirsə, deməli V oxunu kəsməlidir. Bax, bu ikisindən biridir. Qızma deyirsə, deməli təzyiq artmalıdır. Temperatur artanda təzyiq də artır axı. Bu da oldu 4-dən 1-ə gələndə. Bax, buradan. 4 ilə 1-in aralığında. İndi V-nin yerinə həmin andakı V-ni qoyuram. V0. Təzyiqin yerinə isə sonla başlanğıcı çıxıram. 3P0-dan P0 çıxanda delta daxil. Yerdə nə qalır? 2P0. Buradan da bu ikilər ixtisar gedir. Yerdə qalır müsbət 3V0, P0. Bu da oldu Y variantı. Və baxırıq 36-ya.
Baxın, kinetik enerji sabit qalıb burada. Görürsünüzmü? Kinetik enerji nə zaman sabit qalırdı? Əgər temperatur sabit qalardısa, temperatur sabit qalanda sonra nə baş verir? Daxili enerji də sabit qalır. Onda daxili enerji sabit qalırsa, A variantını silə bilərik. Y variantını silə bilərik. D variantını silə bilərik və salam davam edək. Daxili enerji sabit qalır qalmasını, ancaq təzyiq nə edir? Artır. Təzyiqlə də həcm tərs asılıdır. Təzyiq artırsa həcm nə edir? Azalar. Bu da oldu C variantı. 37-yə baxıram. Yenə də bizə verib kinetik enerjini. Baxın, kinetik enerji nə edir? Dəyişmir, sabit qalır. Kinetik enerji nə zaman sabit qalırdı? Temperatur sabit qalardısa, bəs temperatur sabit qalanda daxili enerji də sabit qaldığı üçün biz bu variantlarımızı ələdik, getdi. İndi həcm artır. Həcm artırsa təzyiq onunla tərs asılı olduğu üçün azalacaq. Bu da oldu B variantı. 38-də bayaqki sual tiplərindəndir. İlk öncə bir qəşəng sahəmizi açırıq. Sonra bizdən yenə də soruşur nəyi? Daxili enerjinin dəyişməsini, delta unu. İndi delta unun hansını? İzoxor soyuma. İzoxor soyuma üçün nə yazırıq? 3 bölünsün 2. İzoxor olduğu üçün V-ni saxlayırıq. Delta P yazırıq. Buradan da 3 bölünsün 2. V. İndi gəlin bu prosesi tapaq əvvəlcə. İzoxor soyuma. İzoxor deyirsə V-ni kəsəcək. Ya buradır, ya bura. Soyuma deyirsə temperatur düşüb. Temperaturla axı təzyiq düz asılı idi. Temperatur aşağı düşübsə, deməli təzyiq də azalmalıdır. Hansında təzyiq azalır? Baxın, 2-dən 3-ə gələndə. İndi bax, bu intervalı götürəcəm. Bax, ancaq bu aralığı. İndi V-nin yerində nə var? Bax, həmin anda 3V0. P-ni də P neyini? Baxın, 3-dən düşüb P-yə. Bax, sondan başlanğıcı çıxıram. P0-dan 3 dənə P0-ı çıxanda yerdə nə qalır? Mənfi 2 dənə P0. Onda mənfini ilə qarşıya ataq, olsun 2 dənə P0. Buradan da 2-lər ixtisar gedir. Texniki problem oldu nəsə. 38-də qalmışdıq. 38-də cavab C variantı. Mənfi 9 PV, P0 V0. 39-a baxırıq. 39-da bizə nəyi soruşur? İzoxor qızma. İzoxor deyirsə həcm dəyişməyəcək, həcmin kəsildiyi bir yeri göstərəcək. Qızma varsa temperatur artır, təzyiq də artır da, temperaturla düz asılı olduğu üçün. Bu da oldu 4-dən 1-ə. İndi burada 3 bölünsün 2, V dəyişmədiyi üçün V-nin yerinə elə həmin andakı V0 yazıram. P də nə edib? 1-dən 2-yə gəlib. 2-dən də 1-i çıxanda 1 qalır, yəni 1 dənə P0. Bu da oldu 3 böl 2-dən 1,5. 40-41 də həmin tipdir. Bunları biraz sürətli keçəcəm, çünki onsuz da yəni bu tip məsələlərdən elədik, daha rahat olacaq. Baxdıq nəyə? İzobar genişlənmə. Bu arada onu deyim ki, genişlənmə və qızma sözü varsa, cavab müsbət çıxacaq. Ona görə mənfiləri silirəm. Ancaq sıxılma və soyuma varsa, cavab mənfi çıxır. Davam eləyək. İzobar deyirsə, P oxunu kəsir. Genişlənmə deyirsə, deməli temperatur da artıb, həcm də artıb. Ümumiyyətlə genişlənmə var, həcm artıbdır. Onda həcmin artdığını götürdük və yazırıq buradan. Sahə açaq məcburən. Üç bölünsün 2. Həmin an üçün P-nin yerinə 3 P0 yazırıq. V-nin də yerinə, baxın, 1-dən 3-ə gəlib, 3-dən də 1-i çıxanda 2 qalır. Yerdə qalır 2 V0. Bu da ixtisar gedir, yerdə qalır 9 P0 V0-ın olduğu C variantı. Gəlirik növbəti suala, 41-ci suala. Onun da tipləri elə eynidir. Baxaq. Görək hansını soruşur bizdən. İzobar sıxılma. İzobar deyə P oxunu kəsəni götürürük. Sıxılma varsa həcm azalacaq. Öncə onu deyim ki, sıxılma varsa cavab mənfi çıxır. Müsbətləri bərbaşdan silirik. 3 bölünsün 2. P-nin yerinə 3, yox 3 yox, P0-ın olduğu P0. V-nin də yerinə. Deməli 3-dən 1-ə gəlib. Sondan başlanğıcı çıxıram. Baxın, mənfisi qalır. V0-dan da 3 V0-ın çıxanda yerdə qalır 2 V0. 2-lər ixtisar gedir. 3 P0 V0 B variantı. Gəldik 42-ci suala. 42-ci sualda həcmi verib bizə 0,5, təzyiqi verib 0,4 və deyir ki, sabit təzyiqdə
Bircə dəqiqə. Sabit təzyiqdə qazın mütləq temperatur 3 dəfə artanda onun daxili enerjisinin dəyişməsi nəyə bərabər olar? Daxili enerjinin dəyişməsinin elə bir düsturunu yazmalıyam ki, içində həcm olsun, təzyiq olsun. O da hansıdır? 3 bölünsün 2 PV-dir. Sabit təzyiqdə dediyi üçün P-ni saxlayıram, V-nin deltasını yazıram. Davam edək. İndi baxın, əgər sabit təzyiqdirsə, həcm başlanğıcda 0,5-dir. Temperatur artanda sabit təzyiqdə həcm neyinir? O da artır da. Və neçə dəfə? 3 dəfə. Yəni həcmin başlanğıc qiyməti 0,5-dir, sonra 3 dəfə artır, olur 1,5. İndi davam eləyək. 3 bölünsün 2, P-nin yerinə 4 yazıram. Delta V-nin yerinə isə sondan başlanğıcı çıxıram 1,5-dən, çıxıram 0,3-ün, qalır 1,2. Aha, deməli V-nin də yerinə, delta V-nin daha doğrusu yazdıq 1,2, çünki bizdən daxili enerjinin dəyişməsini soruşur. Baxaq, buradan 2-lər ixtisar getdi. 2 vur 3-dən 6, 6 dəfə 2-nin 12, 6 dəfə 1-in 6, bir dəqiqə 7, bir dəqiqə, bir dəqiqə, hardasa səhv eləmişəm. Baxın, V1-i bizə verib 0,5. Sonra sabit təzyiqdə mütləq temperatur 3 dəfə artdığı üçün həcm də 3 dəfə artıb olub 5 vur 3-dən 1,5. V2 də bərabər oldu 1,5. Burada 3 yazmışam niyəsə. Hə, üzrlü sayım, bildim nədir səhvim. Aha, indi sondan başlanğıcı çıxıram. 1,5-dən 0,5-i çıxanda yerdə nə qalır? 1 qalır. Davam eləyək. Davam edək. Deməli, 3 bölünsün 2, P-nin yerinə yazırıq 4. Delta V-ni də 1 tapdıq da. 1,5-dən 0,5-i çıxdıq, 1 tapdıq. Vəssalam, burada da ixtisar getdi 2. 2 dəfə də 3-ün cavab elədi 6, A variantı. 43-ə baxırıq. Daxili enerjinin müqayisəsini soruşur. Deməli, baxın, ilk öncə, bax, bu P-dir, bu da Rho-dur. Rho-nun yerinə biz V də yaza bilərik, fərqi yoxdur. Baxın, bu tən ortadan mərkəzdən keçir və əlimizdə həcm var, təzyiq varsa, deməli, bu necə prosesdir? İzotermik prosesdir. Onda mən deyə bilərəmmi? Bax, bu 1 ilə 2-dəki temperatur dəyişməyib, eynidir. Temperatur eynidirsə, deməli, daxili enerji də eynidir. Onda U1 bərabərdir U2-yə. Sonra, indi baxıram 3 ilə 2-nin arasındakı münasibətə. 3 ilə 2-də baxıram həcm dəyişməyib, həcmlə işimiz yoxdur. Ancaq 2-dəki təzyiq daha böyükdür. Yəni, yuxarı getdikcə təzyiq artır. Təzyiq artırsa, deməli, elə temperatur da artır da, yəni daxili enerji də artır. Onda 2-dəki daxili enerji böyükdür 3-dən. 1 ilə 2 bərabərdir və bunlar hər ikisi 3-dən böyükdür. Bu da oldu 1 ilə 2-nin bərabər böyük A variantımız. Gəldik 44-cü suala. 44-cü sualda içərisində qaz olan kolba mayı manometrlə birləşdirilir. Baxın, indi başlanğıcda bu mayı buradadır. Sonra gətirib bunu salıblar suyun içinə. Buradakı mayı neyinib? Genişlənib yuxarı gedib. Bu mayı yuxarı niyə gedib? Çünki bax, bunun içindəki qaz genişlənib. Biraz da artıq yer tutub. Maye də neynəsin yazıq? Qalxıb yuxarıda biraz da yer tutubdur. Yəni, bu mayenin genişlənmə var da. Məlum məsələdir ki, burada genişlənmə var. Genişlənmə varsa, nə zaman genişlənmə ola bilərdi? Temperatur artardısa, deməli, temperatur artıb. Temperatur artanda daxili enerji neyniyər? Əlbəttə ki, artar. Onda bu da oldu B variantı. 45-ə baxırıq. 45-də. Verilmiş kütləli bir atomlu ideal qazın halının dəyişməsi var. A halında daxili enerji 200 jouldur. Bax, A halında daxili enerjini bizə verir 200 kilojoule. Sonra deyir, B və C halındakı daxili enerjiyə baxın. İlk öncə gəlin B halına baxaq. Baxıram ki, daxili enerjini baxırdıq nəyə görə? Ancaq temperatura görə. Düzdürmü? Baxın, indi A-dan B-yə gələndə, bu A nöqtəsində temperatur nə qədər idi? 1, 2, 2 damma idi. Sonra B-yə gəlib, olub 4 damma. Neçə dəfə artıb? 2 dəfə. Temperatur 2 dəfə artıbsa, deməli, daxili enerji də 2 dəfə artıb, olacaq 400. Buna yazdıq 400. Sonra gəlirik C variantına. İndi başlanğıcda bu A nöqtəsi üçün temperatur yenə deyirəm. Neçə dammadır? 2 damma. C nöqtəsində neçə damma olmuş oldu? Sadəcə 1 damma. 2-dən 1-ə düşdü. Neçə dəfə azaldı? 2 dəfə. Yəni 200-ü 2-yə bölürəm, bu da eləyir 100. 400-ün və 100-ün olduğu A elə Y variantı. Keçən üzərinə düşüb elə. Davam edək.
Hansı ifadələr doğrudur? Verilmiş kütləli ideal qaz izobar qızması zamanı. İzobar qızma. Qızma varsa daxili enerjidə artıb, yəni daha doğrusu qoy sırayla yazaq da bir dəqiqə. Qızma varsa deməli temperatur artıb. Temperatur artıbsa deməli daxili enerji də artıb. Daxili enerji sonra temperatur artıbsa izobar proses üçün deməli həcm də artıb. Davam eləyək indi. Baxaq, daxili enerji artıb, bəli, artıb. Bir doğrudur. İkini sildik. Sıxlıq. Əgər bax dedik ki, həcm də artıb da temperaturla düz əlaqə olduğu üçün. Həcm artıbsa sıxlıq nə edəcək? Təbii ki, azalacaq. O da oldu 4-dən silirik, 1 ilə 3-ün olduğu. İndi gəlirəm 47-yə. 47-də baxıram ki, verilmiş kütləli qaz izobar soyuyur. Soyuyursa temperatur aşağı düşür və izobar olduğu üçün temperaturla həcm düz asılıdır. Temperatur aşağı düşəndə həcm də azalacaq, sıxlıq artacaq. Sıxlığın artdığı, daxili enerjinin də azaldığı. Niyə? Çünki temperaturla düz asılıdır. 2 və 4-ün olduğu variantlar. Yəni 2 və 4 variant yoxdur çünki. 48-ə baxırıq. 48-də baxıram bizə bir qəşəng qrafik verib. Və qrafikdə nə görsək yaxşıdır? Temperatur aşağı düşür. Temperatur aşağı düşəndə daxili enerji necə? O da azalacaq. Bu da oldu 2. Sonra qazın həcmi. Baxın P var, T var və tən ortadan keçirsə həcm neyər? Sabit qalar da. O da oldu 5. 2-nin və 5-in olduğu. 49-a baxdıq. Verilmiş kütləli 1-2 proses. Baxın, temperatur artır. Gördünüzmü? Temperatur artırsa daxili enerji neyniyər? Artar. 1. Bəs həcm neyniyər? Tən ortadan keçdiyi üçün nə bunu kəsib, nə bunu yerdə qaldı həcm. Deməli, həcm sabit qalar 4. 1 ilə 4-ün olduğu variant. 50-yə baxdıq. Verilmiş kütləli bir atomlu ideal qazın izotermik genişlənməsi. İzotermik varsa daxili enerji dəyişməyəcək. Bu belə. Bu bir doğrudur. Genişlənmə varsa həcm artar, sıxlıq azalar. Sıxlığın artdığını səhv götürürük. Sonra qazın təzyiqi. Baxın, genişlənmə varsa həcm artır, həcmlə axı təzyiq tərs asılı idi. Onda təzyiq azalır doğrudan da 2 də doğrudur. Sonra sürət dəyişməz temperaturla əlaqəli olaraq. Çünki temperatur dəyişmirsə, izotermikdə baxın, nə sürət dəyişə bilir, orta kvadratik sürətdən söhbət gedir, nə daxili enerji dəyişə bilir, nə də kinetik enerji. Bu üç kəmiyyət asılıdır birbaşa temperaturdan. Onun əmrini gözləyirlər. Temperatur sabitdirsə və salam, bunlar da sabit qalırlar. Bu da oldu 1 ilə 2-nin olduğu. Gəldik 51-ə. Verilmiş kütləli bir atomlu ideal qaz izotermik sıxılır. İzotermikdirsə temperatur da dəyişməyəcək, daxili enerji də dəyişməyəcək, kinetik enerji də dəyişməyəcək, orta kvadratik sürət də dəyişməyəcək. Bu belə. Sıxılma varsa sıxlıq artacaq, həcm azalacaq. İndi baxaq, daxili enerji dəyişmir, bəli, dəyişmir. Sıxlıq azalır, xeyr, sıxılma olanda sıxlıq artır, bu səhvdir. 3-də təzyiq artır. İndi həcmlə təzyiq tərs asılı idi, axı sıxılma varsa həcm azalır, təzyiq artır, bəli, 3-ü doğru götürürük. Orta sürət xeyr, dəyişmir. Onda 4-ü də səhv götürürük. Bu da qaldı 1 ilə 3-ün olduğu. Baxıram 52-yə. Əlimdə var P, əlimdə var V və tən ortadan keçirsə nə P-ni kəsir, nə T-ni. Burada hansı kəmiyyət yoxdur? T yoxdur. Deməli izotermikdir. Bunun heç birini kəsmirsə, deməli elə izotermikdir. 3-cü kəmiyyətdir. İndi izotermik prosesdir. Bir halına keçəndə daxili enerji necə dəyişər? İzotermik prosesdə daxili enerji dəyişir ki, bəyəm? Xeyr, ona görə dəyişməz. Burada rəqəmlər fərqli veriblər. Ortadan keçsə də bir dəqiqə buna dəqiq baxaq. Deməli 0.8-dən 2-yə gəlibsə 4 dəfə azalıb. Bu da 30-dan 15-ə gəlibsə 2 dəfə. Burada rəqəmləri fərqli veriblər. Bizə dəqiqə üzrlü sayın rəqəmləri fərqli veriblər. Ancaq bu onu doğru eləməyiblər. Çünki əgər bu ortadan keçəndə eyni qədər olmalı idi. Yəni izotermik proses olmalı idi. Baxıram ki, eyni verməyiblər. Deməli burada baxın. Həcm 4 dəfə azalıb. Həcm V 4 dəfə azalıbdır. Hə, təzyiqlə həcm ikisi də azalıb. Deməli, bu izotermik proses deyil. İkisi də bir-biri ilə düz asılıdır. Onda təzyiq də azalıb nə qədər? 30-dan 15-ə 2 dəfə də təzyiq azalıb. Və temperatur, deməli, gəlin neyniyək indi? Daxili enerjini elə öz düsturuna yazaq da. Delta U bərabər idi nəyə? Daxili enerji neçə dəfə azalar? Delta U daxili enerji P-dən də, V-dən də düz asılı olduğu üçün bunun ikisindən də düz asılıdır. İkisi də azalıbsa bu 2 vurulsun 4-dən 8 dəfə azalmış olacaq.
Mən bunu unutdum. Bu deməli izotermik deyil axı. Bu çünki izoterm əyrisi yoxdur. Aha. 2 vurulsun 4-dən 8 dəfə. Sonra 53-ə baxırıq. Bu da izotermik deyil. Çünki P ilə V-də izotermik o zaman olurdu ki, əyri olurdu. İzoterm əyrisi. Təmiz beynim qarışıqdır. İndi təzyiq deməli düşdü 40-dan 20-yə 2 dəfə azaldı. Artdı daha doğrusu. 2 dəfə artdı, qalxıb axı. Həcm isə 6 dəfə artıb. İndi onda daxili enerji. Deməli mən istəyirəm daxili enerjini bunlarla əlaqələndirməyim. Bir dənə kəmiyyət yadımızda saxlayaq. Bilək ki, daxili enerji temperaturdan sadəcə asılı götürək ki, asan olsun yadda saxlamaq. İndi baxın elə temperaturun özü bunlardan düz asılıdır axı. Hər ikisi artıbsa 2 vur 6-dan 12 dəfə. Temperatur 12 dəfə artıb. Temperatur 12 dəfə artıbsa, deməli də daxili enerji də 12 dəfə artıb. Sonra 54-ə baxırıq. Proseslərdə kütləvi ideal qazın daxili enerjisi. Baxın, məsələn, gəlin elə bir-bir yazağım da. Bax, buradan P var, T var. Düzdürmü? Bax, T sabitdir nə zaman? Y-də. T sabit olanda dəyişmir. Yəni, bax, bu E-ni dəyişməzə qoyuruq. Bilirdik ki, T-dən asılı idi da daxili enerji. Sonra, baxıram ki, bax, buradan B-yə gələndə temperatur artıb. Temperatur artıbsa, daxili enerji də artacaq. B-ni artaraq qoyuruq. Sonra, A-da da baxın, temperatur artıb. A-nı da artana qoyuruq. C-də temperatur azalıb, azalana qoyuruq. Temperatur azaldısa, deməli, o da azalır da. Burada isə temperatur yenə azalıb, bunu da D-ni də azalana qoyuruq. Bax, bu variantları düzərsiz. Sonra, gəldik 54-ə. 54-də. Bu səfər bizdən daxili enerji, yenə daxili enerji. Daxili enerji deyirsə elə bunu temperatura axtarırıq da. Çünki onsuz da bizə lazım olan onun asıllığıdır. Baxın, bu hissədə temperatur dəyişmir A-da. Çünki T oxunu kəsir. Deməli, bura A yazıram. T dəyişmirsə, U da dəyişmir. Burada temperatur artıb, burada da temperatur artıb. Görürsünüzmü? Onda C ilə B-ni artana yazırıq. Bu ikisində isə azalıb, D ilə Y-ni də azalana qoyuruq. Məsələn, bu qədər.